Biraz TV efirdədir. Muğam emosional məna daşıyan, ana laylası kimi xoş, möhtəşəm bir janrdır. Azərbaycan Respublikasının əməkdar artisti, peşəkar xanəndə Fərqanə xanım Qasımova gəlir. Çağlanda çox dəcəl olmuşam. Demək, sinifdə bir dənə uşaq qalmadı ki, mən onu döyməyim, mən onu vuruşmuyum. İstəyirəm ki, digər qonağımızı da dəvət edim. Muğam televiziya müsabiqəsinin laureatı. Daşqın Kürçaylı gəlir. Klasik ədəbiyyatda da mənim meylim o şurda siyahımda yaradır. Radioda mənim mahnım gedi, bir də 10 yıl öz üçün gələ. Aa, qızma qulağa sıram. Üçə manası olmaq necə duyğudur? Mən gecə gündüz anlam. Məcə komşusu baş olub, bunları harada hamısını bilirik. Biraz TV, 25 may, saat 22-də.